İndi elə bir xanım burada sizin üçün danışacaq ki, əziz dostlar. Hər xırda işi bir fürsətə çevirə bilir, xanımlara əl uzada bilir. Sosial media üzərindən olsa da o xanımlara bir ruh verir, necə deyirlər, ürək verir ki, siz bunu bacararsınız, siz bunun öhdəsindən gələrsiniz. İnfluencer Nigar Əsgər bizlə bərabərdir. Nigar xanım, salamlayırıq sizi, xoş gəlmişsiniz. Necəsiniz? Çox təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm dəvətiniz üçün. Həqiqətən də belə mövzulara toxunmağınız çox gözəldir və bu da məni çox sevindirir. Təbii ki, bugün çox maraqlı mövzulara toxunacaq. Əlbəttə ki, xanımların məşğuliyyəti hər zaman diqqət cəlb eləyir. Elə hər sahədə fərqi yoxdur. Amma xanımlara nə kimi tövsiyələriniz ola bilər? Sadəcə ilk olaraq nümunə olaraq bunları sadalayın. Evdən çıxmadan, ev şəraitində hansı işləri görə bilərlər və bundan kifayət qədər də gəlir əldə etmək mümkün olsun? Əslində, bu evdən çıxmadan iş görmək deyəndə hamının ağlına nə gəlir? O spam formatında olan bütün mesajlar, artıq biz də həqiqətən də təngə gəlmiş o mesajlardan. Hazır mesajlar hazırlayırlar və hər kəsə göndərirlər ki, evdən çıxmadan çalışmaq falan. Düzdür, bunların dərinliyini mən bilmirəm. Hər kəsin işinə hörmətlə yanaşıram. Amma bizim mövzumuz o deyil. Mən hər zaman səhifəm üzərindən kütləmə hər zaman çağırış edirəm ki, əslində hər bir qadın əlində olan ən xırda bacarığı belə biznesə çevirə bilər. Sadəcə onlara doğru istiqamət lazımdır. Sadəcə onları sözün əsr mənasında, loru dildə desək, oyatmaq lazımdır ki, belə bir şey var. Çünki hal-hazır burada o qədər şanslı bir zamanda yaşayırıq ki, xanımlarımızın bir çoxu bunun fərqində deyirlər. Yəni, biz əlimizdə olan ən xırda, yəni ağlınıza gəlməyən bir bacarımızı həqiqətən də biz evdə otura-otura, evdə xanım olsaq belə əməlli başlı biznesə çevirə bilərik. Misal üçün, mən çox gözəl bir deyək ki, yemək hazırlaya bilirəm. Bu, o demək deyil ki, yemək hazırlayan hər kəs qida bloger olmalıdır. Yox, əlbəttə ki, siz hər hansı bir yeməyin artıq satışını birbaşa evdən eləyə bilərsiniz. Bir müddətdən sonra bunu korporativ bir satışa çevirə bilərsiniz. Elə öz yaşadığınız məhəllədə hər hansı bir bank işçilərinə, hər hansı bir, belə deyək də, bir şirkətə fərqi yoxdur. Bu olmasa belə, evinizdə deyək ki, bir məşğuliyyətiniz var. Hörgü işini bilirsiniz, bayaqı görürdünüz, siz də burada eləyir. Yəni, hər hansı, əgər həqiqətən də siz hiss edirsiniz ki, bundan həm zövq alırsınız, təbii ki, bütün bu işlər sevgi ilə olmalıdır. Sevgisiz başlayacağımız iş haradasa artıq axsayacaq və yarımçıq qalacaq. Ona görə tövsiyə edirəm ki, hər bir xanım səbirlə, sevgi ilə elədiyi hər bir şeyi biznesə çevirə bilər. Məsələn, mən istəyirəm bir misal gətirəm. Öz yaxın bir-iki rəfiqələrim var ki, mən onların potensiallarını daim hiss eləyirdim ki, onlar evdə uşaqların ad günlərində, hər hansı bir tədbirdə maraqlı aksesuarlar hazırlar. O qədər səliqəli alınırdı ki, və onlar heç vaxt müraciət eləmirdilər hər hansı bir mağazaya. Biz belə deməyəcəm ki, mən əlbəttə ki, ona təkəm verdim. Yox, bu belə deyək də, demək ki, onun alın yazısıymış. Sadəcə mən bir vasitə olaraq ona bir istiqamət verdim və bugün heç onun ağılına gəlməzdi ki, evdə otura-otura iki körpə uşaqlarla bugün Azərbaycanda üç öz sözünü deyən o formatda satış eləyən varsa, biri də həmin mənim rəfiqəmdir. Yəni, heç ağılına gəlməzdi ki... Şanslıdır ki, sizin kimi rəfiqəsi vardı, onun istedadını kəşf eləyə bilir. Nigar xanım, sizin özünüzün hekayəniz də əslində bir örnəkdir də. Siz də özünüzü müəyyən yerdən sonra kəşf eləmişsiniz, öz bacarıqlarınızı, bəlkə də hələ də kəşf eləməyə davam Əslində, mənim hekayəm o qədər uzun bir hekayədir ki, mən bilirəm ki, burada danışsaq bir veriliş ayılmaq lazımdır mənim hekayəm üçün. Amma qısaca onu deyə bilərəm ki, mən bunu dəfələrlə də vurguluyuram öz səhifəmdə ki, mən özümü qərar verib başdan yaradıram. Yəni, hər kəs, belə deyək, sıfırdan özünü yenidən yarada bilər, yenidən inşa edə bilər. Əlbəttə ki, mən də özümü daha sonra da kəşf eləmişəm. Mən də bir evdar xanım olaraq öz potensiallarım üzərində hər zaman kəşfə çıxmış biriyəm. Bugün də kəşf edə gedirəm. Yəni, mənim də heç vaxt ağlıma gəlməzdi ki, bir gün mən adi bir səhifə idarə edərək öz gücümü hiss edeyim və bunu öz bacarıqlarımı bir biznesə çevirəm. Hətta mən bugünləri bu mövzularda təlimlər də verirəm xanımlarımıza. Bəli, bəli. Bizim müdavimlərimizin arasında həkimlər də var, vizajistlər də var. Yəni, bütün sahələrdən hər bir xanım bizim təlimlərimizə qoşulub. Sırf Instagramda biz necə biznesə çevirdik, nələr bizə mani ola bilər, biz nələri
hansı yollardan keçərkən daha güclü olmalıyıq, nelere dikkat etməliyik? Yəni bu haqda uzun sizin təlimlər də qapalı şəraitdə keçir, çəkiliş olmaz, sirləri demək olmaz. Yo, necə ki bu yaxınlarda Acun Ulucalı Bakının qonağı oldu və onun o təlimlərində müəyyən hissədən sonra qapalı dedilər, çəkiliş olmaz. Yəni müəyyən sirlər var ki, onları hamıyla bölüşmək olmaz. Yalnız təlimə gələnlər aid. Təbii ki, inanın səmimiyyətimə, biz təlimlərimizdə həmkarım Sara Rəcəbli də birlikdə məndən təlimlərdə yəni təlimçi kimi iştirak edir. Bütün bildiyim sirlər nə varsa, elə bir mövzu yoxdur ki, mən bu sözümə də cavab deyim, həm elə bir mövzu yoxdur ki, mən onu təlimlərdə müdavimlərimizə tam belə deyək də aydın eləməyim. Çünki mən istəyirəm ki, bizdən sonra təlimlərimizin adını da hətta belə maraqlı qoymuşuq, Kadabra adlı təlim həyata keçirir. Yəni Kadabradan sonrakı müdavimlərin bizdən sonrakıları biz özümüz baxanda istəyirik ki, qürur duyaq ki, artıq bu xanımlar öz istədikləri istiqamətdə gedirlər. Xanımlar öz istədikləri müxtəlif istiqamətlər ola bilər. Bəzən olur ki, kimsə deyir ki, bizim evdə olan xanımların bir bacarığı var ki, onlar bu işlə məşğul olsa, bəlkə də 10 minlərlə gəlir əldə eləyərlər ay ərzində. Bəs onlara nə məsləhət görərdiniz? Bacarıqları var. Özünüz də dediniz ki, neçə-neçə xanımı elə təkan vermişsiniz. Bacarır. Orada məsələ maddi çatışmazlıqdan getmir. Orada əsas məsələ işə başlamaq həvəsindən və özündə o gücü tapmaqdan gəlir. Həmişə ən çətini başlamaq olur da, ilk addım. Bizim xanımlarımızın ən yanlış bildiyi büdcədir. Düşünürlər ki, mənim büdcəm yoxdursa, mən heç bir işə başlaya bilmərəm. Mən elə adamları misal çəkərəm ki, onları mən tanıyıram. 140 manatla bir biznesə başlayıblar. 70 manatla bir biznesə başlayıblar. Sadəcə istiqamətləri doğru olub, sadəcə belə deyək də, doğru yolda irəliyiblər deyə bu günləri onlar artıq nüfuzlu bir marka sahibləridir. Yəni, büdcə önəmli deyil. Çünki bizim, yenə deyirəm, hal-hazırdakı yaşadığımız zaman elə bir zamandır ki, sosiallaşmış bir vəziyyətdəyik və görürsünüz ki, artıq Instagram və bir çox sosial şəbəkələr üzərindən artıq hər bir şeyin PR-ı, yəni sosial şəbəkələr üzərində qurulur. O vurğuladınız ki, büdcə deyəndə çoxu minimal 10 minlərlə büdcəni fikirləşir ki, məndə bu məbləğ yoxdursa, nə edəcəm? 20 min olmalıdır, 30 min olmalıdır. Yəni belə bir məbləğlər göz qabağına gəlir. Əsla elə bir şey xanımlarımız düşünməsinlər. Hətta elə xanım deyir ki, mən çox şanssız hiss edirəm özümü, heç bir bacarığım yoxdur. Amma əslində insanlar, xanımlarımız düşünür ki, biz əl bacarığından yalnız yola çıxa bilərik. Elə insanlar var, əl bacarığı yoxdur, çox gözəl danışıq qabiliyyəti var. Çox gözəl ünsiyyət yarada bilirlər, kommunikasiya yarada bilirlər. Baxın, onlar özləri üzərində işləsələr, özlərini bir az da inkişaf elətdirsələr, bugün onlara da SMM kimi, yəni çox, belə deyək, ehtiyac var əslində. Ehtiyac var. Onlar elə büdcə önəmli deyil, Nigar xanım. Başqa önəmli deyil. Sadəcə özünü kəşf eləmək lazımdır ki, mən nəyi bacara bilərəm. Əgər əl qabiliyyətim varsa, bunun üzərində çalışmalıyam. Əl qabiliyyətim yoxdursa, əgər mən özümə güvənirəm ki, mənim çox gözəl insanlarla ünsiyyət qabiliyyətim var, bunun özünü də pula çevirmək olur. Yəni, nə qədər göbut səslənsə də, həqiqətən yəni, biz hər hansı bir bacarığımızdan yola çıxaraq öz biznesimizi yarada bilirik. Əslində biz bugün zaman-zaman sosial medianın yaxşı tərəflərindən də danışırıq, bəzən pis tərəflərindən də danışırıq, amma imkanlar yaradır da. Açılıb, insan bütün dünyaya açılır və imkanların əlindədir. Sadəcə nə qalır? Nigar xanım sözünə qüvvət, özünü kəşf eləmək. Əslində elə ən çətini də odur. Ən çətin odur, biraz yol qət eləmək lazımdır, amma bundan da qorxmaq lazım deyil. Yəni, bir işi gördüm, məndə alınmadısa, demək ki, bu mən deyiləm, özünü kəşf eləmək budur. Yəni, bizim o, hərdən deyirik ki, tükənmişlik yaşayırıq. Əslində, o tükənmişlik deməyək onun adına, istirahət vaxtıdır. Mən həmişə ona deyirəm ki, yorulan məqamda, o tükənmişliyi hər şeydən bezib yorulanda, mən sadəcə bilirəm ki, mənim artıq bir neçə müddətlik istirahət, dayanıb istirahət eləmək vaxtında, daha sonra yenidən daha iri addımlarla qabağa getmək. Əgər biz onu tükənmişdik desək, artıq yolun yarısında buraxmış olacaq. Həqiqətən də xanımlar unikal bir varlıqdır. Bir bəy olaraq bu xanımlara gedən, ünvanlanan kompliment deyilir yallıqdır. Xanımlar həm ailə ocağını qoruyurlar, həm iş həyatında, həm şəxsi həyatda, çətindir. Hər bir sahədə uğura imza atmağı bacarırlar. Elə bilirsiniz, asandır, əziz bəylər, yox, çətindir. Ürək doluymuş ki, bir himə bəndiymiş ki, bunların hamısı deyilsin. Əslində, bəylərin bunu dilə gətirməyi, xanımlar üçün özü böyük bir dəstəkdir. Buradan mən tək xanımlarımıza yox, bəylərimizə də səslənirəm ki, hər zaman xanımlarınıza dəstək olun. Onların balaca bir potensialını əgər kəşf etdən, iki kəlmə bir sözlə onlara dəstək olsalar, onlar fərqinə varmadan nə qədər böyük bir gücün
əslində var olduğunu görəcəklər. Vacib, i̇nci amma vacib məsələdir, motive eləmək. Çox vacibdir. İnsanı ruhdan salmaq da çox asandır. O ruhu ona vermək də elə bir çətin bir şey deyildir. İki xoş sözlə, iki təriflə, hər gün verilən o motive ilə insan böyük işlər görə bilər. Tək onu ona inandırasan ki, sən bunu bacaracaqsan. Eynən, təəssüflər olsun ki, bizim bəzi mental dəyərlərimiz var ki, mentalitet dedikdə, köhnə kişilərimiz düşünürlər ki, xanıma çox kompliment demək, çox tərif demək, hardasa əvvəllər biraz gəlin etiraf eləyək ki, sanki belə utanırdılar, sanki belə ayıb bilirdilər, amma məncə artıq o zaman deyil. Nə qədər ki bəylərimiz, xanımlarımıza dəstək olacaqlar. Heç olmasa mani olmasınlar. Heç olmasa mani olmasınlar. Yəni bu da var da. Olmaz, səndə alınmaz deməsinlər. Həqiqətən də hazırda iki xanımın gözəl ünsiyyətinə şahidliyi eləyirəm. Sizə təşəkkürümüzü bildirin. Mən təşəkkür. Həqiqətən də xanımların unikallığı, sizin işinizin faydası böyükdür. Ona görə də bu işi davam etdirin. Əsla ruhdan düşməyin. Əksinə sizdən ilhamlanan neçə-neçə xanımlar var. Ona görə də sizə təşəkkürümüzü bildirin. Siz həmin qadınsınız, həmin xanımsınız ki, sizin haqqınızda xeyli danışanlar var sözün yaxşı mənasında. Çox təşəkkür edirəm. Bizim sevimli Nigar Əskər qonağımız idi. Uğurlar arzulayırıq Nigar xanım. Yenidən görüşəcəyik sizlə. Bu pozitivliyi həmişə qorumağınızı və o gücün həmişə sizlə bərabər olmasını arzulayırıq. Çox təşəkkür edirəm. Nigar xanımdan danışdıq. Nigar xanım həmin xanımlardandır ki, onun haqqında çoxu danışır. Elə Azad Şabanov da hazırda həmin qadın deyəcək. Həmin qadından danışacaq. Bəli.